Salam. Bu videoda Zoom tətbiqinin kompüterə və telefona quraşdırılma qaydasına baxacağıq. Əvvəlcə kompüterə proqramı quraşdıraq. Bunun üçün Google-a daxil olun və ekranda gördüyünüz formada Zoom-u axtarın. Bundan sonra qarşınıza çıxan ilk linkə daxil olun. Bu Zoom proqramının rəsmi saytıdır. Nəticədə siz bir neçə endirmə düyməsi görəcəksiniz. Bizə lazım olan ən yuxarıdakı düymədir. Və həmin düyməni vuraraq Zoom-un setup faylını kompüterinizə endirə bilərsiniz. Daha sonra həmin setup faylı üzərinə mausun sol düyməsi ilə klikleyin və quraşdırılma prosesinin yekunlaşmasını gözləyin. Artıq Zoom-un quraşdırılma mərhələsi sona çatdı və pəncərə ekranda görünür. Əgər siz Zoom-un kompyuterin ekranında olmasını, yəni onun ikonunun iş masasında olmasını istəyirsinizsə, bunu da sadə yolla həll edə bilərsiniz. Search bölməsindən Zoom-u axtarın, onun üzərində mausun sol düyməsini vurun və açılan kontekst menyudan Open the location düyməsini sıxın. Bundan sonra açılan pəncərədə Zoom-un ikonunu görəcəksiniz. Onun üzərində mausun sağ düyməsini vurun. Açılan kontekst menyudan Send to-nun alt əmərlərindən olan Desktop Create Shortcut düyməsini sıxın. Beləliklə artıq Zoom-un ikonu iş masasında yerləşəcək və siz asan bir formada bundan sonra Zoom-u işə sala biləcəksiniz. Zoom-un pəncərəsində Sign In və Join a Meeting düymələrini görürsüz. Join a Meeting düyməsi konfransa və ya dərsə qoşulmaq üçündür. Qeyd etməliyəm ki, tələbələr yaxud da konfransa qoşulmaq istəyənlərin qeydiyyatdan keçməsi məcburi deyil. Əgər siz müəllimsizsə, konfransı təşkil edəcəksinizsə, o zaman qeydiyyatdan keçməlisiniz. Qeydiyyat üçün sign in düyməsini sıxın və aşağıdakı 3 dənə gördüyünüz kimi parametr var, onlardan istifadə edə bilərsiniz. Google və ya Facebook daha yaxşıdır, yəni biz daha çox Google-ı, da Facebook-u istifadə edirik. Mən Google düyməsinin üzərinə vurdum və Google hesabım ekranda göründü. Həmin hesabın üzərinə vurmaqla Zoom ilə Google arasında əlaqə qururam və artıq Google hesabımla Zuma daxil oldum. Yenə təşəkkür edib bir də vurğulamaq istəyirəm. Bunu çox soruşurlar. Tələbələr üçün qeydiyyat zəruri deyil. Sadəcə telefonda və ya kompüterdə Zoomun olması kifayət edir. Kompüterdə olduğu formada asanlıqla telefona da Zoomu quraşdıra bilərsiniz. İndi baxaq görək Zoomu telefonda necə quraşdırmaq lazımdır. Digər proqramlarda olduğu kimi Play Store-a daxil olaraq sadə formada Zoom tətbiqini telefonunuza quraşdıra bilərsiniz. Yəni təşəkkürən qeyd edirəm, digər tətbiqlərin quraşdırılması ilə Zoom-un quraşdırılması arasında ciddi bir fərq yoxdur. Sadəcə müəyyən qədər gözləyin, quraşdırma prosesi başa çatsın. Daha sonra isə artıq proqramların arasından Zoom-u tapıb işə sala bilərsiniz. Əvvəl dediyim kimi Telefonda da əgər siz dərsə qoşulacaqsınızsa, qeydiyyat lazım deyil. Ancaq qeydiyyatdan keçmək istəyirsinizsə, sağ tərəfdəki sign in düyməsinin üzərinə vurun. Bundan sonra yenə də eyni formada Google və ya Facebook hesabınızla bağlantı qura bilərsiniz. Mən Google ilə qeydiyyatdan keçməyi üstün hesab edirəm. Ona görə burda da Google ilə qeydiyyatdan keçəcəm. Əgər həm telefondan, həm də kompüterdən Zoom istifadə edirsinizsə, eyni formada eyni hesab ilə qeydiyyatdan keçin. Belə olanda işiniz daha rahat olacaq və artıq yenə də gördüyünüz kimi hər şey hazırdır. Bu videomuz bu qədər. Ümid edirəm ki, sizlər üçün faydalı oldu. Növbəti videolarda görüşərik. Sağ olun.